Azərbaycanda son zəng tədbirlərinin keçirilməsi üçün tələblər müəyyənləşib. Bununla bağlı məktəblərə təlimatlar göndərilib. Təlimata əsasən son zəng tədbirinin təşkil edilməsinə Ümumi Təhsil Müəssisəsinin direktoru rəhbərlik edir. Tədbir zamanı, tədbirdən sonra ümumi təhsil müəssisəsində baş verən hər hansı neqativ hadisəyə məsuliyyət daşıyır. Tədbir ümumi təhsil müəssisəsinin həyətyanı sahəsində, həyətyanı sahəsi olmayan müəssisələrdə isə idman və ya akt zanlı təşkil olunmalıdır. Həmçinin son zəng tədris prosesinə mane olmadan keçirilməli və təhlükəsiz şərait təmin edilməlidir. 13 iyun 2026-cı il tarixində səhər saat 08:00, 09:00 və ya 10:00-da başlamalı və ən gecə 2 saat ərzində bitməlidir. Son zəng tədbirində 1-ci və 11-ci sinif şagirdlərinin valideynləri, təhsil idarəetmə orqanlarının nümayəndələri, asayişi qorumaq üçün əvvəlcədən müəyyən edilmiş polis nümayəndələri, yerli icra hakimiyyətinin nümayəndələri, şəhid ailələrinin üzvləri və qazilər, məktəbin ictimai-sosial həyatında xüsusi rolu olan valideynlər iştirak edə bilər. Bundan başqa, şagirdin geyimi, nizam-intizam və etik davranış tələbləri də müəyyənləşib. Şagirdlər tədbirdə məktəbli formasında olmalıdırlar. Bayağı musiqilərin səsləndirilməsinə yol verilməməlidir. Tədbir üçün milli mənəvi dəyərlərə uyğun hazırlanmış ssenari müəssisə rəhbəri tərəfindən imza və möhürlə təsdiqlənməlidir. Tədbirin açılışı dövlət himni ilə başlamalı, daha sonra şəhidlərin xatirəsi 1 dəqiqəlik sükutla yad edilməlidir. Tədbirdə təşkilat və idarələrin nümayəndələri üçün xüsusi hazırlıq işləri aparılmamalı, masada yalnız içməli su olmalıdır. Həmin şəxslərə hədiyyə və gül dəstələrinin təqdim olunması qadağandır. Qeyd olunan tələblərlə bağlı pedaqoji şura iclası keçirilməlidir.